Salam izləyicilər, hərbinizə xoş gəltdik. Bu günləri Bəhməz ilə hazırlanan şokoladlı tort hazırlayıram. Bunun üçün qabımızın içərisinə ağlı sarılı 9 ədəd yumurta sındırdıq. Üzərinə stəkan yarım şəkər tozu əlavə edirik. 1 dolu stəkan, 200 qramlıq stəkan duru yağ əlavə etdik, qarğıdalı yağı. 1 çay qaşığı, yarım soda əlavə etdik. 4 xörək qaşığı pəhmək, pəhməz əlavə edib bunları yaxşıca qarışdırırıq. Daha sonra unumuzu hissə hissə əlavə edib xəmirimizi hazırlayırıq. Bizim xəmirimiz buc bucur olmalıdır. Bəlkə xəmir etməyə olmaz. Bucur xəmir alandırmalıyıq. İndi isə xəmirimizi oxulovsuz, yaymadan, əziyyət çəkmədən yayıqaça bir mexanımlar üçün ən ideal vasitədir bu qəhr əlimiz vasitəsi ilə üzərinə un səpib əlimizlə xəmirimizi yaydıq. Soba listində qoyuruq, soba listində bişir. Yayğı kündələrimizin hər birini bu qaydə ilə hazırlayırıq. İndi isə kremini hazırlayırıq. Kremi üçün 4 stəkan süddür, 2 stəkan şəkər tozu, 2 ədəd yumurta, 6 kövrək qaşığı un onları bir yerdə yaxşı qarışdırdıqdan sonra qazımızın üzərinə qoyuruq, orada bişir, qatılaşır, qatılaşana qədər bişiririk, daha sonra götürürük. Kremimiz bir tərəfdə soyuyur. Bu müddət ərzində 300 qram kərə yağını, yumşalmış kərə yağını mikser vasitəsilə açırıq, daha sonra həmin qarışımı az az əlavə edib kremi hazırlayırıq və üzərinə 3 xörək qaşığı kakao əlavə edib şokoladlı krem hazırlayırıq. Budur artıq bizim tortumuzun listləridir. Bişdik. 9 ədəd list etmişdik. 9 onda eyni qaydada əlimizlə yayıb bişirdik. Daha sonra üzərini də aralarını kremlədik. Kremləyəndən sonra üzərinə də şokolad əlavə etdik. Şokoladla edirik. Bunun üstündə Pletka şokoladı əridib üzərinə süngərdən əvurduq və üzərinə də kokos Yaşıl rəng kakao səptik. Budur artıq bizim tortumuz hazırdır. 5-6 saat büzdəltdikdən sonra tortumuzu kəsirik. İç görünüşünə də baxın, görün bizim tortumuz necə alınıb. Üzərinə şokoladı da biraz soyuducu da bəlkədir. İndi isə şık tortumuzu süfrəyinizə kəsmişik. İç görünüşünə baxın, görün necə gözəldir. Həm hündürdür, həm arası şokoladlı, kremli, dadlı bir biz tortumuz alındı bəyəndinizsə sizlər də hazırlayın bu cür tortları. Mən bunu iftar süfrəsi üçün paylaşmaq üçün bişirmişəm. Bir daha çox sağ olun, təşəkkür edirəm.